Baş nazir kimi tam işinizin öhdəsindən gələ bildiniz. O qədər gəlib diz çəkənlər də olmuş damsıydı. Bu dəqiqədə oturanları var. Bütün nazirlərin hamısına haqq qoymuş ki, mənə verməlisən. Yaxınma qoymadım gəlsin, demişdim siz bura gəlməyin. Beş pul da çatdırmaq olmuş, çətindir. Salam, hər vaxtınız xeyirli olsun. RTV gündəmi izləyirsiniz. Qonağımız sabiq baş nazir Novruz Məmmədovdur. Novruz Məmmədov, xoş gördük sizi. Xoş gördük. Hər vaxtınız xeyirli olsun. Mən sizin də hər vaxtınız xeyirli olsun. Sizi çox yaxşı xatırlayıram. Biz sizdən zamanla çox müsahibə almışıq. Və bu dəfə biraz görüşümüz qeyri-adi oldu. Mənim üçün maraqlıdır. Novruz Məmmədovun ümumiyyətlə indiki, yəni baş nazir olduz və baş nazir olandan sonra həyat fəaliyyəti qeyri-adi deyil ki. Heç bir qeyri-adilik burada yoxdur. Çünki mən baş nazirlikdən işdən çıxandan sonra təkliflər başqa da olub ki, başqa yerlər üçün. Mən özüm öz deməli istəyimi hörmətli cənab prezident İlham Əliyevə çatdırmışam. Demişəm ki, mən xarici dillər institutunu bitirmişəm, orada bir müddətdə işləmişəm. Ona görə yaxşı olar ki, elə bir də ora qayıdım. Çünki elə son vaxtlara qədər orada mən belə deyək də qiyabi olaraq işləyirdim də, rəhbərlik edirdim, elə bir kafedra müdiri kimi. Düzü, o keçmişdən olmuşdu belə bir qərar. Orada mən orada müvafiq müəllimlər, adamlar vardı, onlara tapşırmışdım. Onlar mənim işimi davam etdirirdilər. Ondan sonra qayıtdım mən universitetə elmi işlər üzrə. Deməli, prorektor və o zamanda mənə o vaxta qədər ayrılmış saatlar var idi dərslər. Onları da verdim, qaytardım, çünki saatlara ehtiyac var idi deyə qutardım. Bu gün də işimi davam etdirirəm, normal da gedir. Biz xatırlayıram, siyasi şərhlər alırdıq sizdən, baş nazir olana qədər siz prezident administrasiyasında şöbə müdürüydünüz. Və adətən nazir olub vəzifəsindən gedən şəxsləri, məsələn, siyasi şərhləri olur, müəyyən məsələlərə münasibətlər bildirir. Amma biz sizi görmürük efirlərdə. Müraciət eləmirlər, yoxsa siz istəmirsiniz? Yox, bir müddət özüm istəmədim. Çünki mən indi artıq oradan bir var ki, iş aparıram, işlə bağlı məndən kimsə soruşur, o proseslər gedir. Proseslər getdiyi üçün mən bilirəm nə demək lazımdır, işlər nə yerdədir. Amma indi mən tutaq ki, işdən çıxandan sonra başqa yerdəyəm. Amma məndən soruşulanlar siyasətlə bağlı, beynəlxalq əlaqələrlə bağlı olanda o zaman artıq əvvəlki kimi mən öz sizə verdiyim məlumata 100% əmin olmaya bilərəm. Çünki o proseslər həm çox mürəkkəbdir, həm də incəliklər var. Onu gərək hər tərəf biləsən ki, lazım olan fikri deyəsən. Yəni, işin içində deyilsiniz o baxımdan, yəni proseslərdən kənar qalmışsınız o baxımdan. Mənim sonra o verdiyim mövqe, dediyim mövqe göstərdiyim nəşə, sizi görərsiniz ki, düz deməmişəm, burada başqa bir şey varmış. Ona görə də mən onu çəkildim kənara. Uzun müddət müraciətlər çox oldu, mən eləmədim onu. Çünki bir var ki, oturmuşsan evdə, elmlə məşğul olursan, başqa şey. Bir də var ki, o proseslərin içindəsən, kim nə danışıb, nə deyib, necə eləyib, onun üçün gərək mən onda yeni bir, ona ehtiyac olmadı, bir struktur yaradaydım. 3-4 nəfər işə götürəydim, mənə məlumatları hər gün gətirəydilər. Analitik mərkəz kimi nədirəsiniz? Həlbəttə, o da, o da. Ondan əlavə yox, yenə orada işləyən zaman mənim hər yerlə əlaqəm də var idi. Çünki mən artıq bilirdim. Harada nədir, necədir? Görüşlər, qonaqlar, analitik və bir mərkəz kimi olsa da oxumaqla məşğul olacaqdım, ancaq qutardı. Harada amma düzgün səfirlər var, başqa adam, üzümzimlər var orada. O başqa idi da onlar ayrıca. Ona görə rahat, belə yaxşı. Nazım, baş nazir kimi tam işinizin öhdəsindən gələ bildinizmi, necə düşünürsünüz? Çox az bir müddət oldu, bir il oldu səfər əmrəsə, düzdürmü yoxsa? Yox, 2 il oldu. 2 il orada normaldır. Elə bir mənim üçün orada tək deyildim ki, mavinlərim də var idi, ondan sonra köməkçilər də var idi, aparat rəhbər də vardı. Elə bir orada şey olmadı ki, biz onunla bağlı, mənim qarşımda olan məsələlər hamısından bağlı yanaşma, belə deyim sən, necə lazımdı, adekvat idi, problemsiz idi. İndi elə bir xüsusi bir situasiya olmadı ki, biz bunu elədik, eləmək. Belə bir şey də olmadı. Əksinə, mən gələn kimi, baş nazirliyin aparat işçilərinin hamısının maaşlarını artırdı. İndi qədər də bunu deyirlər ki, var, sağ olun, siz olaq, yaxşı eləmişsiniz. Ondan sonra da hamısı ilə də yaxşı işlədim, çağırdım. Lazım olan vaxtda iclaslarımızı keçirdirdik.
ayda bir dəfə tutaq elə ümumiyyətlə başnazirlik keçirirdi və qurumların iclaslarını nə var müzakirə edirdik. Hörmətli cənab prezidentlə əlaqələrimiz olurdu, telefon danışıqları, fikrimizi çatdırırdıq, mövqeyimizi. O da göstəriş verirdi bizə, müəyyən şeylər deyirdi, harada lazımdır, saxlayırdıq, o bir sabah inirdi. Bu normal keçdi. Mənim o sahəyə, bilirsiniz, qurulmuş bir şeydir, elə ki, artıq elə köməkçilərin əksəriyyəti hər şeydən normal bilirlər. Lazım olan deyil, Nazım, burada belə yaxşıdır, burada belə. Oturuşmuş sistem var zaten. Nəzərə alırdıq hamısını belə. Yəni sizin fəaliyyət dönəminizdə seçilən yalnız əmək haqlarının artırılmasıdır, yoxsa başqa məqamlar da var ki, məsələn, siz deyə bilərsiniz ki, mən o dönəmdə, məsələn, 2 il deyirsiniz, 2 il müddətində, bəli, mən bu qərar imzalamaqla, bu sərəncamı verməklə, bu addımlar atmaqla bir çox məsələlərin qaldırılması, sizə də müraciətlər olurdu, yəqin ki, bir çox strukturlardan, Nazirlər Kabinetinə gələn müraciətlər, icra strukturları və bu proseslərdə bəs hansısa bax, uzun müddət həll edilə bilməyən bir məsələnin öhdəsindən gəldim, bunu eləmişəm. Yox, mənim dövrümdə belə bir şey yoxdur, olmadı heç. Bu maaşların, məvaciblərin artırılması da o dövrdə biraz maraqlandım. Mən belə qərara gəldim ki, ehtiyac var, məruzə elədim, cənab prezident o da razılıq verdi. Mən orada ümumiyyətlə bütün o baş nazirliyin işçilərinin hamısını maaşlarını artırdım. Bu gün də mənlə görüşəndə həmişə minnətdarlıq edirlər ki, çox sağ olun, yaxşı elədiniz, bizə o vaxt kömək oldu. Kifayət qədər də artmışdı, başqa bir dəyişiklik yox. İşitdiyimə görə indi də belə bir niyyət var ki, biraz artırsınlar. Nə təcrübə verdi sizə? İnsan istənilən yerdə təcrübə qazanır, amma bu bir məmur olaraq. Təcrübə, bilirsiniz necədir, biraz yox, fərqli idi axı. Birincisi burada 2 illə yaxın bir dövrdür. Orada elə bir situasiya yaranmadı ki, yeni bir layihə götürülsün, onun həyata keçirilməsində məşğulasan, adımlar atasan və s. O olmadı heç. Amma bəzi başqa məsələlər vardı, onlarla bağlı hörmətli cənab prezidentlə danışıqlar oldu. Mən məruz elədim, bu iş var, bu iş var, bunlar olsun. O da normal qulaq asırdı, dinləyirdi, çünki ehtiyac vardı. O qərarlarda da elə əslində təkcə baş nazirlik bəzi şeylər var. O səviyyədədir ki, Ali rəhbərinin təsdiqi xəbəri olmalıdır, əlbəttə olsun, əlbəttə. Şübhəsiz bir mənalı elədir. Elə bir problem mənim üçün olmadı, çətinlik olmadı. Dediyin kimi artıq bir oturuşmuş bir sistem idi. Sənətlər həmin sənətlərdir, gəlir, açırsan, baxırsan, çoxların adamın xəbəri olurdu. Ondan bağlı oturub fikirləşirsən, danışırsan, müzakirə edirsən, nazirlərlə iclaslar keçirirdik. Çağırırdıq deyə olur ki, ayda bir dəfə, iki dəfə müəyyən məsələ ilə bağlı 3-4 nazirlə çağırıb keçirirdik. Hökumət üzvləri filan. İndi rahatsız, yoxsa o zaman rahat idiniz? İndi prinsip, müqayisə eləmək olmaz, indi rahatam əlbəttə ondan sonra. Düzdür, bura gələndən sonra mənə lazım oldu, indi deyə elmişlərcə prorektor, o deməkdir ki, universitet böyüyüb, burada artıq ayda 1-2 nəfər bəzən müdafiə eləyir hətta, fəlsəfə doktor üzrə, bəzən ola bilsin, ayrıqsa elmlər doktoru da. Bu universitetin işidir, burada hamının xəbər olmalıdır. Eyni zamanda iş də çoxdur. Xiffətini çəkmirsiniz o vəzifəni? Hansı? Yox. Baş nazirliyi? Yox, hər şey heç yadıma da düşmür mənim üçün. O xiffəti çəkilməli bir şey deyir axı. Mən çünki işlərim normal gedirdim və o xiffət çəkmək üçün məndə İndiyə qədər elə şey üçün bir şey olmayıb. Yəni, kreslo, telefonlar, zənglər, müraciətlər, mühafizə, maşınlar. Bütün vəzifələrin hamısı mənə heç birinin xiffətini çəkməmişəm həyatım boyu. Əksinə çoxundan etiraz eləmişəm, istəməmişəm hətta. Amma siz vəzifə təyin olunandan sonra dostlarınız artardı müraciətlər. Var idi mi fərq? Hansı vəzifədə? Məsələn, baş nazir oldunuz və hər halda fərq hiss elədiniz. Dost, mən nazir, vəzifədə olaraq dostluq eləməmişəm. Ünsiyyət qurmaq istəyənlər sizlə? Yaxşı münasibətim olan adamlar var idi. Say artdı da, istərsiniz. Sadəcə, dostluq əlaqələri orada da işləyəndə, administrasiyada da qurmamışam mən. Mən fikirləşmişəm ki, bu əlaqələrin xeyri olmaz. Siz yox, sizlə qurmaq istəmək nəzərdə? Mənlə qurmaq istəyən o qədər gəlib diz çəkənlər də Belə özdə nə sözlərlə, nə ifadələrlə, nə şeylərlə, onu bir gözüm bilərəm. Dəhşət. İndi haradadır o adamlar? Bir yerdədir, maraqlandırmır məni. Bəzən kimlərənsə danışıram, söhbət edirəm. Axtarırlar sizi? Belə-belə zəngləşmə olur. İndi ki, baş nazir sağ olsun, onunla baxşı münasibətlərdədir. Məndən əlaqə saxlayır. Bayramda zaten təqvimi mən də eləyirəm. Desəm, danışmaq, danışa bilirəm.
Hatta mənə təbrik göndərir. Nə görsən ki, içində işarəsində yazı baxdı baş nazir. Bu sağ olsun cənab baş nazirin. Həm də sizə diqqətidir də. Yəni siz ondan əvvəl orada çalışmışsınız. Yaxşı münasibət elə həmkar kimi var idi. Eləyir onu. Elə bir ehtiyacım mənimsə yoxdur, olmayıb, olmayacaq da yəqin ki, elə şeylərə. Amma dediniz o vəzifə təyin olunandan sonra gəlirdilər sizin yanınıza, qəribə ifadələr, müraciətlər. Olanda olurdu, onlarla iclaslarım da olubdu, müəyyən məsələləri xüsusilə. Xahişlər çoxalardı sizə. O dövrün məsələ, ciddi məsələsi vardı, onları müzakirə edirdim mən. Şəxsi xahişlər də çoxalardı, doğru mənim, hə? Şəxsi xahişlər necə olurdu? Çox olmazdı, mənə görə yox. İmkan verirdiniz? Məsələn, mənim iki nəfər vardı, yaxınma qoymurdum, gəlsin, demişdim, siz bura gəlməyin. O adamlar biraz kənardaydı, hamı tanıyan adamlardan vardı. Bir söz deyən kimi gedib hər yerə çıxırıq, ona görə şey eləmirəm. Xahiş eləyən zat çox olmaz, onlar bilirdilər ki, mən şey eləyən deyirəm, başqa yollarla eləyirdilər özlərində. Mənim mavinlərim var idi. Bəli. 5 mavin idi. İndi orada da durub da başqası adamı prezident başnazır qoyan deyirlər ki, o xahişlərini eləyə bilərdilər yəqin. Müəyyən şeylər çatdırırdı. Hətta elə işlərə məşğul olanlardan mən çıxartdırmışım orada işdən adam. Başnazır. Xahişlərdə yəni pul müqabilində nəsə eləmişdilər? İşlər görürdülər, elə krutoy aylıq şey alanlar var idi orada. Bütün nazirlərdən. Hətta? Siz xəbər tutdunuz və işdən çıxardınız? Bilirdim o vaxt, əvvəlcə də deyirdilər, var idi. Mən gələndən sonra onu çağırdım. Hamısını dedim, dedim ya özün ərzəni yazdı, ya da səni cəza kimi çıxartdırdım. Öz ərzəsini yazdı, getdi. Yazdı, gətirdi, sakitlər çıxdı, getdi. Ne, çox uydular, yoxsa heç olmasa bir-iki nəfərdən ibarət? Bir-iki nəfər oldu hər halda, bir əsas gücdü idi. Görürsünüz, böyük bir iş görmüşsünüz əslində, demək olar ki. İndi mən öyrəndim ki, orada bütün o biraz hüquq-iqtisad məsələsi vardı. Bütün nazirlərin hamısına haqq qoymuş ki, mənə verməlisən. Alırdı da, hamısı mənə deyirdi, dəqiq bilirdilər. Mən də çağırdım, dedim, belə verəcək. Bu görünür, oradan gələn şikayətlərin falan qarşısını almaq məqsədində güdürmüş də yəqin ki. Yox, o işləri qururdular sadəcə olaraq. Yox, o başqalarına ziyan verməmək üçün, əgər işlər normal onlarda geçsin deyə bölürdülər. Nuruz bəyəm, bir son sualım olacaq da sizə. İndi, məsələn, məişət məsələləriniz hansı səviyyədədir? Razısınız yəni ümumiyyətlən bu yaşayış tərzinizdən, həyatınızdan? Nuruz Məmmədov öz yaşayış tərzindən? Razıyam, razıyam. Mən elə necə həyat sürmüşəm, yaşamışam bugünə qədər, onu da davam edirəm. Mənzilim də var. İndi çox minnətdaram Ali Baş Komandan. Prezident mühtərəm İlham Əliyev mənə bir dəfə ad günümdə mənzil də bağışladı. Həmən mənzil indi ki, Statistika Komitəsinin qabağında ki, binada yerləşir. Ora getdim, çox yaxşıdır, orada yaşayıram, gedirəm, gəlirəm, problemim yoxdur. İndi mənəm yoldaşımdır, indi oğlum ayrı bitər, dolandırırız ailəsini, qızım da xaricilər nazirində işləyir, o da neçə vaxt elə oradadır, problem yoxdur. Oğlunuz oğlum işlədi Daxilişlər Nazirliyində, sonra çıxdı öz şeyində. İndi çıxıb şeyə, qızım da indi New Yorkdadır, orada səfirlikdə işləyir, sabitmək kimi və uşaqlar da oradadır. Hamısından da razıyam, yaxşı nəvələrim var, bir nəvəm var, bax, Allah saxlasın. 13 yaşda keçib, ingilis dilində artıq siyasi kitablar oxuyur. Ondan sonra bütün hamısını, eyni zamanda məktəbə getdi, öz imtihan verdi, pullu məktəbə, heç pul da çatdırmaq olmur, çətindir, imtihan verdi. Çox çətinliyində girdi Fransızını öyrənməyə. Nə qədər dedim, lazım deyil, getmə, getmə, getmə. Dedi ki, yox, gedəcəm, öyrənəcəm. Dedim, niyə? Dedi, sən dilindir, mən öyrənməliyəm. Onu indi danışır indi Fransızca, ikinci indi. Oğlan da isə rəssamlıq eləyir. Şəkil çəkə bilir, demişsən, baxdım. Gəlib burada keçirdi bir balaca Göstavka kimi də. Gəlmişdən qayıtdı. Ondan sonra bir dəfə də zəng elə ki, Deduşka, deduşka, mən 200 dollar qazanmışam, dedin, şəkilin birini aldılar Amerikalılar. Nəsə ki, xoşuna gəlib mən də fikirləşdim, bu uşağın şəkilini. Amerikalıdır da, beyninə bir şey düşdü. Onlardırlar, normaldır, gedir, işlər də öz yerində. Heç bir problem nə olmalıdır. Bəra iş çox olur, bəzən adam yorulur. Bu yaşlıdır. Bu həftənin 4 günü səhər saat 10-dan 6-ya qədər imtihan götürmüşük. Doktoranturiya qəbul olanlar, disertanturiya qəbul olanlar. Çox da adam yorulur. Ondan 6-ya qədər təxminən 6-8 saat düzdəyə qalxıb oturmaq olur, amma yorulursan axı. Dalbada 4 gün. Mən də sizi çox yormayım.
Teşekkür ederim. Sağ ol, çok sağ ol. Minnettarım. Müsahibe verdiğiniz için ve bir zaman keçdi, biz hem de hatırladık. Sağ olun.